Qadın voleybolçulardan ibarət Braziliya çempionatında 6-cı turun görüşləri keçirilib. Azərbaycan millisinin voleybolçusu Polina Rahimovanın çıxış etdiyi Sesi Bauri klubu növbəti qələbəsini qazanıb. Səfərdə Flamengo ilə qarşılaşan Sesi Bauri 3-0 hesablı qələbəyə sevinib. Sözü gedən klubun heyətində 17 xal qazanan voleybolçumuz qələbədə əsas pay sahibi olub. 6-cı turdan sonra 10 xalı olan Sesi Bauri klubu turnir cədvəlinin 5-ci pilləsində qərarlaşıb.